Salam əziz dərs izləyənlər, bugün keçəcəyimiz ərəb əlifbasını keçəcəyik. Qeyd edim ki, ərəb əlifbası 28 hərfdən ibarətdir. Bu, başdan gələn yazılış formasıdır, arxadan gələn formasıdır. Əlif hərfi deyilir buna. Bir də bunu yazıb göstərim sizə. Sərbəst forması. Bir də yanında həmzə deyilən. Bu da özünə səs vermir, amma əlifin çox vaxt əlifin yanında yazılır. Həmzə deyilir buna. Həmzə. Ortada gələn forması əlif hərfinin. Axırda gələn forması. Yazacağımız hərf isə T hərfidir. T hərfinin sərbəst forması düz xəttin üzərindən yazılır. Başda gələn forması T hərfinin. Ortada yazılışı T hərfi. Axırda yazılışı. İndi isə B hərfini yazacaq. B. T, B. Hərflərin yeri sırayla birinci B hərfi yazılır. Ərəb əlifbasında. B. Ortada yazılışı. Axırda yazılışı. Sonra isə gəlir T. T hərfinin əvvəldə yazılışı, qabaqda yazılışı, ortada yazılışı, axırda yazılışı. T. Bir də hərfləri oxuyuruq. Əlif, həmzə, bu səs vermir. Axırda yazılışı, ortada yazılışı, həmzə, bə, qabaqda yazılışı, ortada yazılışı, axırda yazılışı. T hərfinin qabaqda, sərbəst forması, qabaqda yazılışı, ortada yazılışı, axırda yazılışı.